Nereden düşünürem dünyaya bakıp olanları görüp dünyanın yarışık kağıtları düşündürür beni. Deyirem bir ömrü de yaşayaydım bugünden bile. Az olsun ya çok olsun. O kadar ki göreydim indiler nece dünen olur. Kim sözüne sadık kalır, alnı lekesiz kocalır. Kim gelesti yeter, besti, besti deyip dönen olur. Resul Rıza, tabiatın da tarihin de köhlerinde meneviyat aktaran aktarışçı. Beşeriyeti insan insan, herkesin yeganeliğinde duyan ve duyuran mütefekkir. Beşeriyeti doğmalar kadar seven ve sevdiren humanist. Cemiyetin, dünyanın en kaynar problemlerine şığıyan, sıldırım ve yarganları süzüp dağıtlayan kartal, karanlıkları aydınladan ışık, donukluğu, etaleti sökən hərəkət, həyatı söz, sözü həyat qədər dadlandıran, ucaldan və əbədiləşdirən ustad, bütün ədəbi nəsilləri qovuşduran ədəbiyyat aqsaqqalı, ana yurdu ilmə-ilmə poeziyasına toxuyan sənətkar, hansı böyük irs üzərində dayandığını bilən, ondan güc alan və enerjini dalga-dalga ötürən təməlçi, ədəbiyyatı bütün cinahlarında yeniliyə aparan islahatçı, böyük türk ərənliyinə məxsus ərdəmliyin görkü, əbədiyyətin duyarı Rəsul Rıza. Nə əlimdə silah var, nə fikrimdə ölüm. Mən insanam. Sinəmdə döyünür sadə bir ürək. Məhəbbətə açıqdır könlüm, mən insanam. Xalqın sevincini, dərdini bacardığım kimi yazanam. Sizin kimi məni də ana doğub, süd verib mənə döşlərindən. Çörək yemişəm, yağlısı da olub, yavanı da. Adamlar görmüşəm, müdriki də olub, avamı da. Mən insanam, uşaq olmuşam, ağlamışam, gülmüşəm, qorxmuşam, sevinmişəm, arzularım olub. Bəzən əyni yuxa gəzmişəm, qarnım yarı dolub. Meyvə yemişəm tapanda, daş qoyub atmışam naxışlı sapanda. Bədəvan uçurtmuşam kağızı zərkənar. Bəzən işə getmişəm, vaxt olub gəzmişəm bekar, acmışam, susamışam, musiqi dinləmişəm, sevmişəm şeiri buğda çörəyi kimi, sevmişəm yaz yağışını, qartal baxışını. Sevmişəm yaz yağışını, qartal baxışını, çiçəkləri sevmişəm, atasının papağını qoymuş uşaq kimi görünən göbələkləri sevmişəm. Fıraklı dirijor qaranquşları, balerina leyləkləri sevmişəm. Sevmişəm üstündə böyüdüyüm torpağı. Sevmişəm üstündə böyüdüyüm torpağı. Sevmişəm aylı axşamları, yaz yağışını, dağ qışını və insan əli kimi damar-damar hər yarpağı. Ulduzlu gecələri sevmişəm, ağlı qaralı cücələri sevmişəm. Mən insan kimi gəlmişəm qapınıza. Mən insan kimi gəlmişəm qapınıza. Nə silahım var, nə hiləm. Mən fəlakət carçısı deyiləm. Qəlbinizdə varsa kin, qəzəb, çıxarın atın çürük bir diş kimi. İnsan qardaşlığı, insan ülfəti yaradın. Qəlbinizdə məhəbbəti artırın. Böyük olsun, qaynar olsun. İnsan məhəbbəti ilə yer üzü bahar olsun. Nifrətinizi də tullamayın gərəksiz bir şey kimi. Yox, yox,
Hələ saadətin yolu daşlı tikanlıdır. Hələ zülüm silahlı, inam körpə. Güclülərin əli qanlıdır. Mən nə peyğəmbərəm, nə mələyəm. Varım, yoxum, namusla çörək qazanan bu iki əldir. Bir də məhəbbət dolu bir ürək. Mən nə Marsam, nə Venerayam. Mən ulduzları insan nəfəsi ilə isidən bir erayam. Dinlə məni, Amerika, Avstraliya, Avropa. Dinlə məni, Afrikam, Asiyam. Mən arzu oğlu, ümid oğlu, qələbələr atası, gələcəyin babasıyam. Bugünün müjdəsini sabaha aparasıyam. Azərbaycanın dahi xalq şairi, dünya şöhrətli Böyük Rəsul Rza 1910-cu ildə mayın 19-unda bu evdə gözlərini dünyaya açıb. Elə burdan da dünyaya pəncərə açıb. Bir güllü may səhərində, bir ətirli bahar günündə gəldi dünyaya Rəsul Rza. Neçə-neçə küçələri dağa dirənən, yüz illiklərin yadigarı, uca-uca xan çınarlı, Şirvanın gözü, bərəkətli, bağlı-bağatlı, bəhrəli-barlı, gülövşənarlı, səfalı Göyçayda. Özünün ən çox sevdiyi, həsəd apardığı bir baharda. Poeziyamıza, sənət dünyamıza yeni bir bahar təravətini gətirmək üçün, bir yaz günəşinin hərarətini vermək üçün bir mənəviyyat çırağının daim şəfəq saçacaq işığını yandırmaq üçün. Arzulu gələcəyə ümidli baxışları məğrur, qış gecələrinin ulduzları tək parlayan işıqlı gözləri daha aydın, zamanın, əsrlərin dərd yükünü, planetin mənəvi əzablarını daşıyan bir insanoğlu. Yüksəliş pillələri, qazanış zirvələri, ağlın, zəkanın işığı ilə, neçə-neçə ölümsüz əsərlərin gücü ilə, sınağı ilə, mənəvi ucalığın planetlər yoluna qalxaraq, poetik məhəbbətin fəza donanmasını yaratdı. Bu istək, bu arzı ilə yaşadı. Dünyamıza, insanlara gərək olduğunu duya-duya yaşadı. Yayın isti qızmarını, payızın sarı gözəlliyini, qışın şaxta şiddətini, baharın qan qaynadan ilığı gözlərində yeni həyat həvəsi gətirən əlvan şəhli fırtınasının həvəsi ilə yaşadı. Qəlbində insanlara bəslədiyi inamın gerçəkliyi ilə, gecələrin qarasını silən yeni-yeni səhərlərin çıldır-çıldır şəfəq çiçəkləri ilə dünyamıza əvəzsiz hədiyyə olacaq bir xoş baxışla, bir ümidli sözlə, bir inamlı səslə. Yaşadı, müjdəli gələcəyin sevdası ilə, könlündə yeni-yeni nəğmələrin səsi ilə, qəlbi genişdən geniş, gözlərində günəşin dünyamıza çiçəklərlə boyanmış şəfəq-şəfəq parıltıları, arzuları sonsuz. Səsi gəldikcə, avazı durduqca, səsləndirdi ömrün yeni-yeni həyat nəğmələrini, ucaltdı həqiqətin səsini, birlik və saadət, azadlıq və məhəbbət təranələrini. Mənə bir sərgi salonu verin. Nə geniş olsun dünya qədər, nə elə hündür olsun ki,
ətəyində qala uzun kölgələr. Mənə bir sərgi salonu verin. Orada bir insan şəkil asacağım, adi bir insan. Nə elə kiçik ki, məhəl qoyan olmaya, nə elə böyük ki, baxanda qorxasan. Orada bir insan şəkili asacağım. Görünsün dünyanın hər yerindən, zamanın keçmişindən, dövranın indisindən, əsrin gələcəklərindən. Bir insan şəkili asacağım. Bir yanında Nəsimi, dabanından soyulandan sonra, bir yanında məşəl təki yanmış Azərbaycan qızı, tunç heykəli qoyulandan sonra, bir yanda Giordano Bruno'nun külü, bir yanında Məmməd Həsən kişi, ömrü günü yollara tökülü, yuxarıda kosmopolit göy, aşağıda sərhədlə kilidlənmiş ölkələr, bir yanda Asvensim, minlərlə insan beli bükülü, bir yanda yolları insanla döşənmiş köhnə Sibir, Kalama, bir yanda Xirasima, ölü, bir tərəfdə Fərhad, Şirin, Kərəm, Əsli, bir tərəfdə İsrafil, Qafur, Qastilla, Lorka, Prometeylər nəsli. Bir insan şəkili asacağım, qapalı dodaqlarında söz yangısı, ətrafında bayram təntənələri, baxışında sınaq günləri, dözüm sənələri. Şəklin müəllifi zaman, adı insanlığın ömür yolu. Yol kimi, məsafə kimi, xatirələrin də yaxını var, uzağı var. Boş keçən, xoş keçən, ağır, çətin günlər var. Xatirələrin yaxını ağırdan olur, göynədən olur. Uzaqları daha mülayim, sakit. Düşünürsən, insan insandır. Biri nədən doğma, mehriban, qayğı çəkən, biri sərt, qılıqsız, ögey, nədən olur? Dünyaya göz açdığım doğma Göyçayda acılı, şirinli
uşaqlıq illəri xatirələrimdən silinmədi. O illərin sevincli, kədərli və təzadlı həyatı qəribəliklərlə doldur. Onun elə səhifələri var ki, aradan uzun illər keçsə də qeyri-real görünür, şəffaf bir dumana bürünür. Özümü yaxar gedər, afar gedər, su gələr yaxar gedər, dünya bir pəncərə, hər gələn baxar gedər, baxar gedər. Azərbaycan dünyanın ən qədim diyarlarından birisidir. Bu diyarın bir bölgəsi sevimli doğma Göyçaydır. Arxeoloqlar bu yerin yaşayış məskəni kimi bizim eradan əvvəl 1-ci minilliyin sonu və bizim eranın ilk yüzilliklərinə aid edir. Göyçay şəhəri Böyük Qafqazın Öndağ silsiləsinin ətəklərində yerləşir. Şəhərin əsas çayı olan Göyçay çayı öz başlanğıcını 2435 metr yüksəklikdə olan Kof dağın Salavat aşırımının 2 kilometr yarım qərbində 1980 metr yüksəklikdə Qarlı Baba dağının buzlaqlarından başlayır və şəhərin şərq hissəsindən axıb gedir. Uzunluğu 115 kilometr olan Göyçay çayının suları duru, şəffaf və gömgöy olduğuna görə bu çaya ta qədimdən Göy çay adı verilib. Mənim anadan olduğum gözəl şəhər hələ 19-cu əsrin ortalarında qəza mərkəzinə çevrilmişdi. Göyçay sakit bir qəza həyat keçirirdi. Yeni iqtisadi siyasət illərində Göyçayda çoxlu sayda dükanlar var idi. Şəhərdə iki məscid var idi. Burada Kərbəla şəhidlərinə matəm mərasimi keçirilirdi. Biz uşaqlar da bu mərasimlərin mənasını anlamadan ora baxmağa gedərdik. Babam öz dövrünün dünya görüşlü adamlarından olub. Anadan olduğum ili və günü babam əl ilə müqəddəs Quranın səhifələrinin birində qeyd edibmiş. Ana babam dindar idi. O savadlı olub, Firdosini, Sədini, Camini sevərmiş. Ulu babam Məmməd xan xırda kənd feodallarından biri oldu. Atam təhsilli və savadlı idi. Göyçay şəhərində Qəza naçalnikinin dəftərxanasında tərcüməsi işləmişdir. O, öz zamanəsinin mütərəqqi görüşlü adamı olub. Azərbaycanda öz qızını dünyəvi məktəbə qoymuş ilk kişilərdən biri olmuşdur. Anam Məryəm xanımın şairlik təbi var idi. O, şeirlərini atama deyər, atam yazardı. Anamın şeirləri qadınları marifə, mədəniyyətə çağırardı. Anam Füzulini, Natavanı və Sabiri oxuyardı. Yadımdadır. Axşam çağları anam və nənəm bizə, mənə və dörd bacıma qəmli şeirlər oxuyardı. Mən hərdən soruşardım. Bunlar kimin şeirdir, ana? O isə deyərdi. Nənənizin qohumu, xan qızı Natavanın. Anamdan və nənəmdən eşitdiyim nağıllar və əfsanələr də yaddaşımın aynasından silinmədi. Anam məndə həm klassik poeziya xəzinəsinə, həm də xalq yaradıcılığına dərin hörmət hissi tərbiyə etmişdir. Mən 6 yaşında məktəbə getdim. Oxumağı tez öyrəndim. Atamın ölümündən sonra vəziyyət çətinləşdi. 14 yaşında oxumağa davam edərək Göyçay şəhər kitabxanasının müdiri işlədim. İlk maaşım 43 manat idi. Mənim ilk şeirim isə 1927-ci ildə Tiflisdə Qığılcım Almanaxında çap olundu. Ədəbi aləmdə məktəb yoldaşım şair Abdulla Faruqdan başqa heç kəsi tanımırdı. Bakıda şair Abdulla Faruqun vasitəsilə
Mikail Müşfiq, Sabit Rəhman, Mehdi Hüseyin, Əli Nəzmi, Mikail Rəfili, Mirzə İbrahimov, Səməd Vurğun, Cəfət Cabbarlı və başqa yazıçılarla tanış oldum. 1930-cu ildə Gənc İşçi qəzetində tərcüməsi işləməyə başladım. 1931-ci ildə şairə Nigar Rəfibəyli ilə tanış oldum. O zamanlar səhvən Özgənin şeirini onun adına çıxıb, tənqidçilər ona şiddətli atəş açmışdılar. Həm də bu tənqidi ədəbiyyata dəxli olmayan ayrı-ayrı rütbə sahibləri xeyli qızışdırırdılar. Həqiqət sonra aşkara çıxdı. Gənc şairə özünü ləyaqətlə aparırdı. Bu tənqidi məqalələrin birinin altında mənim də imzam var idi. Qəribə görünsə də, bu hadisə bizi daha da yaxınlaşdırdı. Və nəhayət, 1937-ci ilin fevralın 11-də biz evləndik. Ağıllı, qayğıkeş, mərd bir qadın olan şairə ilə evləndiyim üçün xoşbəxt oldum. İlk şeirlərimə ən dərin təsiri milli ədəbiyyatımız və ilk növbədə Sabir yaradıcılığı göstərmişdir. Mən sistematik təhsil ala bilmədim. Bəlkə də mənim müxtəlif zamanlarda təhsil aldığım məktəblərin adlarını saymağa dəyər. Göyçay İbtidai Məktəbi, 2-ci dərəcəli məktəb, Bakı Müəllimlər Seminariyası, Bakı Kooperativ Kursları, Gəncə Sənaye və Ziraət Texnikumu, Tiflisdə Zaqafqaziya Kommunist Universiteti, Azərbaycan Tibb İnstitutunun hazırlıq kursları, Tibb İnstitutu, Azərbaycan Dövlət Elmi Tədqiqat İnstitutu, Moskva Millətlər İnstitutu, Moskvada İntifak Kino Akademiyası. Belə təhsil almaq metodu heç bir tanrı bəndəsinə qismət olmasın. Beləcə, məni illər apardı, gəzdirdi xatirələrin dolaşıq yollarında və bu yollarda qalıb, sevilə-sevilə yaşanıb, olanlar, keçənlər, unudulmaz xatirələr. Xatirələr də insan kimi əzzi var, ikrah doğranı var. Bəzən qanadlı quş olub, xəyalımızdan keçir xatirələr. Biri qaranlıq gecə, biri axşam toranlığı. Biri işıqlı səhər, xatirələr, xatirələr, xatirələr. Qonşumuzun oğlu arxalıq geymişdi qırmızı qanovuzdan Novruz günü. Anam döşək kəfrəmindən tikdiyi, qoz yazalı ilə boyadığı köynəyi axarlayıb çıxartdı hovuzdan düz günü. Dedi bir bax, lap yaşıl atlası oxşayır. Yaşıl atlas. Sonra balağı ilə sildi gözlərini. Zəhər mar düşdü, nə yaman acıdı. Baxdım, ocaq sönmüşdü, soymuşdu külü. Qulaqlarımda ağladı bir səs. Yaşıl atlas, yaşıl atlas. Baxdım anamın gözlərinə. Hanı tüstü? Gözlər iki otaq dolusu yaz. Geydim bez köynəyimi. Belimə bağladım qotazlı ziyəni. Atıldım küçəyə. Lənətə gəlsin ömrün xırda xuruş acısından incəyəni. Qoşuldum uşaqlara. Getdim pəlağac oynamağa. Biraz sevincli, biraz kədərli. Qulağımda anamın sözləri, gözlərimdə anamın gözləri. Atlas tüstü, ləpə-ləpə çiçəkdi göyün üstü. Günəş də, həmişə üzümə gülən günəş də, elə bil məndən küstü. Boynu yoluq toyuğun yumurtaları yığılmışdı, bir qələmkar kasa dolu. İl var, olluq olur. İl var, kasa dolur.
Bu il bolluq idi. Qar bol, soğuğun bol. Şaxta vurdu bağbağatı, ağac qurudu bol bol. Dünyanın anlaşılmayan çox işi var. Yollarının səbr, inat, inam istəyən nə qədər enişi var, yoxuşu var. Axşam oldu, gözlərimiz sevindi, ürəyimiz şadlandı. Sevincək qarşıladıq qonşu Güllü nənənin dolu bayram payını da. Məhəllə uşaqlarının qeylü qalını da. Yumurtalar. Çil toyuğun yumurtaları döyüşdük, döyüşdük. Dişlərimdə sınadım çil toyuğun falını da. Çərşənbələr yalancıdan başladı. Axırıncı düşdü bayram axşamına. Bir cüt çorabın pulu getdi 7 Novruz şamına. Pilənbəri də qaladıq məhəllədə, üstündən atıldıq da. Pilənbəri baxdı bəri, başım dişim ağrısı, nə bilim kimə deyə. Cıdırda tərlədi qara kəhərin sinəsi, boz ürgənin sağrısı. Nə at bizimdi, nə cıdır yeri. Ancaq geri qalmadıq. Nəğmədən, arzudan qanadımız. Kişniyib yerəşməsə də qarğa atımız. Yarı xəyal, yarı ümid, yarı arzu ilə möhnətin, kədərin, istirabın ağrısı ilə dolu keçdi həyatımız. Dolu keçdi həyatımız. Bir gün səhər şirin yuxusundan təbiət də oyandı. Dağlar, düzlər yaşıllaşdı, lalələrə boyandı. Dağlar kimi ağ dalğalar göy dənizdən boylandı. Ay ulduz da səmalarda şölələrə boyandı. Bəzəkli xonça, ucuna bayram yemişi, gah da köz bükülmüş məhrəba. Rəngli şamlar, yumurtalar, xısın-xısın ağlayan yoxsul uşaqları, qonşumuzun oğlu, köynəyi qanovuz, şalvarı diaqonal, anamın gözləri, göy damarlı əllər, səksəkəli xəyal. Xatirimdə belə qalıb Novruz. Novruzlar hanı? Günlərin, illərin arxasında bir duman ardında qaldı ümidlər və ömrün yoxuşları. Çağırdım keçib getmiş ömür illərimi. Üzünün əziz zizgiləri duman arxasında qalmış doğma insanlar kimi gəldi birər-birər illər ömürdən səhifə. Evimizdə bir kitab vardı. Köhnə, vərəqləri sapsarı. Dağ cığırına bənziyirdi yazıları. Anam açardı o kitabı kədərlinəndə, anam örtərdi onu könlü qubarlananda. Bir gün soruşdum. Bu necə kitabdı ana? Hər gün açırsan onu, hər gün baxırsan ona yana-yana. Anam dinmədi. Gözləri xeyli yol çəkdi. Mənə elə gəldi bu an, anam bütün analardan göyçəkdi. Anam dünyada təkdi. Üzümə baxdı, diqqətlə, sorğuyla, sınaqla. Oğlum, mənə yadigardır bu kitab anamdan. Ona da anasından qalıb yadigar. Bir gün əbədi ayrılanda biz, ağlama, mənə yaz saxlama. Ancaq bir zaman onu gözdən salsan, o gündən yaz mənim ölüm günümü. O gün mənə yaz tut və unut. Yaşa dilində, qulaqlarında sükut.
yarpaqlarında yumuşak ipək yatan yar ağacı. Biri-birinə bənziyən, bənzəməyən meyvəsi, çiçəyi, yarpağı olur hər ağacın. Yah çəkil olursan, yah ağ qonur, yah qara tut, yah toxmaçar. Yar ağacı, gəl səninlə bir müddət yan-yana qalaq, keçmişi yada salaq. Gəl dərtləşək, yavaş-yavaş. Yar ağacı, nələr eşitmisən, nələr görmüsən, qabığın olub cadar-cadar, yadımdadır gövdənə Zəvyalov bıçağı ilə adımı yazdığım. Yar ağacı, istəyirəm sənsiz keçən günlərimi varaq-varaq açın. Neçə tanış biliş getdi o gündən bəri, kimi ümumi, kimi xüsusi məzarlığa, biri həkim yoxluğundan, biri həkim çoxluğundan. Ağır illər gəldi, dağdan ağır, sürgündən, dustaqdan ağır. Kiminin evinə gətirdilər yağı, əti, çörəyi, kiminin bir loxma qara çörək üçün qabarladı əlləri, əyildi kürəyi. Töküldü ömrün yollarına gülüş qırıqları, göz yaşları, güllə ayırdı bir-birindən neçə cəbhədaşları. İnan mənə, gəl ağacım, nəsil-nəsil çoxumuz, bəli, əsl çoxumuz insandır, insan qaldıq. Demirəm hamı, nə eləyirsən gəl ağacı, ağaçların arasında nər ağacı, nə eləyirsən qurcalama gəl keçib olanları. Üstü qırmızı kiramit bir evdə mən anadan olmuşam. O zaman kölgəsi meydan çınarın, şirəsi dərman gülövşən arın, şöhrəti hələ gəzmirdi dildən dilə. Küçəmizin adı yoxdu belə. Bizim məhləyə arvan üstü deyərdilər. Evimizin qabağından axan arvan çayının adına görə. Yüz meyvənin yüz adı vardı. Rənginə görə, dadına görə. Məni illər apardı, gəzdirdi, xatirələrin dolaşıq yollarında. Ancaq həsrətim hərdən dillənirdi həzin-həzin. Fikrim külək aparmış əlçim kimi. Elə bil dolaşdı qaldı evimizin yanından axan qoş arxın yaxasındakı örtgən köllarında.
sözlərlə kəskin çıxış etmək çox böyük cəsarət tələb edirdi və hər oğlun hünəri deyildi. Deputat yoldaşlar, Azərbaycan xalqı bu gün dünyanın ən kültür xalqları sırasında durur. Bizim ədəbiyyatımız, musiqimiz, rəssamlıq sənətimiz artıq yaşa dolmuş və özünün bitkin, dəyərli əsərlərini böyük sovet xalqlarının zəngin xəzinəsinə verə bilmişdir. Lakin bu müvəffəqiyyət, bu inkişaf mübarizəsiz olmamışdır. Hər qələbə, atılan hər yeni adım düşmanların kəskin müqavimətinə rast gəlmiş və bu müqavimətin qırılaraq məhv edilməsi nəticəsində ortaya çıxmışdır. Mən böyük qürurla deyə bilərəm ki, düşmənlərin bütün hilə və fırıldaqlarına baxmayaraq, kulturamızın mühüm bir cəbhəsi olan Yaşçılar İttifaqı sınanmış əllərdədir. Milli söz. Sözlər və məsəllər, bayatılar və nağılların ayrıca kitab halında işıq üzü görməsinə nail olur. Dil mücadiləsi isə o zamanki ictimai-siyasi şəraitdən asıl olaraq Rəsul Rza fəaliyyətində mühüm yerlərdən biri kimi Azərbaycan xalqına ən böyük xidmətlərindən abisi kimi qiymətləndirilir. Min min ana içində anamı tanıyaram. Gözlərimi bağlasalar belə. Tanıyıram ayaq bastığı torpağın qoxusundan. Qəlbimə dolub boşalan onu itirmək qorxusundan. Ana südü təmizdir. Analar əzizdir. Ancaq mən anamı çox sevirəm hər kəsdən. Əbəs deyil ki, vətənə ana deyirlər. Vətən də əzizdir, ana qədər. Dəniz nə rəngdədir? Mavi, eləmi? Ancaq mən dənizi qara görmüşəm. Dəniz qara olur. Eləmi? Ancaq mən dənizi ağ görmüşəm. Mən dənizi üşüyən görmüşəm. Mən dənizi acıqlı da görmüşəm. Gülən də. Nə rəngdədir dəniz? Qoca dənizçi danışdı mənə. Fikirli olur dedi. Məkirli olur dedi. Sirli olur dedi. Təmiz olur, kirli olur dedi dəniz. Sonra da əlavə etdi. İnsan kimi. Bir qədər düşündü. Dedi. Zaman kimi. Söhbətimiz kəsildi. Mən sustum. O sustu. Dəniz də insan kimi. Dəniz də zaman kimi. Deməli, bir sözümüz qalmadı onsuz da. Görəsən, Xəzərin neçə yaşı var? Görəsən, nə zaman qalxıb qabarıb Şubanı dağı? Görəsən, Abşeronun altında neftdən qabaq nə olub? Görəsən, kim yandırıb birinci ocağı Bayıl sahilində? Ulduzlara baxıram, dünən də vardılar, bugün də olacaqlar. Görəsən, Xəzər nə qədər yaşayacaq? Görəsən, Şubanı dağı nə zaman çökəcək? Görəsən, Abşeron altındakı neft qutaranda yerində nə qalacaq? Görəsən, kim yandıracaq yeni çıraqları Xəzər sahilində?
görəsən, kim deyəcək yeni nəğməni? Nə dilində, nə dilində? Zamanlar seni tez-tez yuxuda görürəm, Təbrizi. Yuxuma qəmli gəlirsən hər gecə. Suyun, çörəyin varmı? Nəğmən necə? Yenə qara gilədir, yoxsa daha qəmlidir? Göy məscid necədir? Ərk qalası necə? Yanıq dağ qupqurudur, ya nəmlidir? Tez-tez yuxuma girirsən, Təbrizim. Yoxsa incimisən? Uzun həsrət yorub səni? Yoxsa dözüb-dözüb indi yaman qəribsəmisən? İnanmıram. Yox, inanmıram. Hələ ümidim var böyüyəsi, arzum var boy atası. Ah, hardan düşdü yadıma anamın göynəyli bayatısı. Mən bütöv bir yuveydim, yel vurdu, paralandım. Mən səndən ayrılmazdım, zülmünə aralandım. Zülmünən aralandım. Mən bütöv bir yuveydim, yel vurdu ey paralandım. Mən səndən ey ayrılmazdım, zülmünən ey aralayandım, aralayandım, aralayandım.
1941-45-ci illər ağır və dəhşətli müharibə illəri gəldi. Ömür səhifələrinə yazılan bu illər Rəsulzanın taleyində silinməz izlər buraxır. Bir qrup siyasi işçilərlə bərabər hərbi müxbir sifəti ilə Qırım cəbhəsinə yollanan şair döyüş zonalarında əsgərlərin yanında olur, Qırım cəbhəsində Azərbaycan döyüşçülərinin qəhrəmanlıqlarından bəhs edən şeirlər, oçerk və məqalələr yazır, yaxından söhbətlər edir. Azərbaycan diviziyasının döyüşçülərini yeni qələbələrə ruhlandırır. 1943-cü ildə Rəsulza xidmətlərinə görə əməkdar incəsənət xadimi fəxri adına layiq görülür. İkinci Dünya Müharibəsinin yenicə başa çatdığı bir dövrdə 1945-ci ilin dekabrın 21-də Böyük Demokrat Seyid Cəfər Pişəvərinin təşkilatçılığı və rəhbərliyi ilə Təbrizdə Yeni Milli Azadlıq Hərəkatı başlayır. Bu hərəkat tarixə 21 Azər Hərəkatı kimi daxil olur. Parçalanmış, ikiyə bölünmüş Azərbaycan yenidən bütövləşmək məqamına yetişir. Həmin illərdə Rəsul Rzanın baş redaktoru olduğu Azərbaycan jurnalı nəşrə başlayır. Azərbaycan jurnalının bütün nəşirləri bütövlükdə cənublu qardaşlarımızın mübarizəsinə həsr olunur. Cənubda milli hisslərin oyanması, məktəblərin ana dilində açılması, mətbuat vasitələrinin güclənməsi böyük hadisə idi. Rəsul Rzanın rəhbərlik etdiyi Azərbaycan jurnalının cəmi 17 nömrəsi işıq üzü görür. 1945-48-ci illərdə kinematografiya naziri işlədiyi dövrdə Rəsul Rza Azərbaycan kinosunun inkişaf və tərəqqisi naminə müstəsna xidmətlər göstərir. Onun təşəbbüsü ilə həmin illərdə Üzeyir Hacıbəyovla bərabər məşhur Arşımallan filmi ekranlaşdırılır və Azərbaycan kino tarixində qalan bir çox filmlər ərsəyə gəlir. 1951-ci ildə şair SSR Dövlət Mükafatı Laureatı Fəxri adına layiq görülür. 1960-cı ildə 50 yaşlı ustad sənətkara xalq şairi Fəxri adı verilir. Həmin illərdə axtarışların uğurlu nəticəsi kimi 1960-62-ci illərdə dünya şöhrətli rənglər silsiləsi yaranır. Xalqımızın dilində, sənətində və yaddaşında olan rəng yozumlarını, rənglərin mənasını elə xalqın öz düşüncə tərzi ilə aça-aça öz qənaətlərini də ifadə edir. Şair rənglərin daha mürəkkəb, daha zəngin hisslər, xatirələr doğurmaq imkanı olduğunu yeni poetik dillə açıqlayır. Ədəbiyyatımızı dünya miqyasına çıxaran rənglər silsiləsində Rəsul Rza müqəddəs sözün rəng çalarlarını yaradır. Bu nümunələr hisslərin və duyğuların, nifrətin və məhəbbətinin, yuxunun və gerçəkliyin sözlə çəkilmiş tablolarıdır. 1960-62-ci illərdə qələmə alınmış rənglər o zamanın adi oxucu kütləsi üçün müəyyən dərəcədə anlaşılmaz, qorxaqlar üçünsə müəmmalı olması tamamilə təbii idi. Kürən rəngini isə qorxaqlar böyük təşvişlə qarşılamışdılar. Arxadan vurulmuş bıçaq, bahalı buxov qolbaq, tünt mavidə gizlənmiş yaşıl, kiçiyin ögey qardaşı. Müzakirələr genişlənir. Rənglər bəzi qələm sahibləri tərəfindən böyük mübarizələrlə, lüzumsuz tənqidlərlə və qərəzli mətbu çıxışlarla üzləşir. Ədəbi tənqidçilər, qaranın dərd çaları, yaşayan ölülər, ölməli sağlar, dili ali məclislərdən qovulan, qolları buxovlu olan qəbilələr, xalqlar yazmaqla Rəsul Rzanın nə demək istədiyini güya araşdırır və ona qarşı qərəzli çıxışları davam etdirirlər. Bəzi üzdənraq ədəbi tənqidçi, siyasi xəbərçi və danosçular Ədəbiyyat qəzetinin 1963-cü il fevral, mart, aprel, 1964-cü ilin yanvar ayında çıxan buraxılış saylarında Rəsul Rzanı cığırdaş yazıçı, dil körləyən, Azərbaycan poeziyası ilə uyğunlaşmayan əsərlər yazan, xalqın dilindən uzaq bir şair kimi təqdim edirlər. Ancaq Rəsul Rza yaradıcılığı və rənglər silsiləsi isə dünya poeziyasına yol açaraq artıq öz işığını saçmışdı. Xəzərinin sinəsi gah dil gah da bəm olur. Yarpaqların gülləri niyə hərdən nəm olur? Səndən ayrı düşəndə köm dolu qəm olur.
1966-75. Yıllarda Azerbaycan Sovet Ensiklopediyası'nın baş redaktörü işleyen Resul Uzan'ın ömür sayfalarına yazılan bu tarih, onun Azerbaycan halkına, kadim tarihine, zengin medeni irsine en büyük hizmetlerinden biri kimi yazılır. Onun teşebbüsüyle ensiklopediyanın öz kabığı yaşıl renkte neşre hazırlanır. Bu neşirde Azerbaycan'ın kadim serhatları, bütöv haritesi, tarihi faktlar, Qarabağ hakkında esaslı məlumatlar, xüsusi məqalələr, dünyavi həqiqətlər, Azərbaycan və Türk dünyası ilə bağlı gerçəkliklər olduğu kimi verilir. Resul Rıza bu danılmaz və əvəzsiz böyük xidməti, vətəndaşlıq qeyrəti və mübarizlik timsali ilə cəmiyyətin yaddaşını oyadaraq təfəkkürü diriltdi, milli ruhun oyanışını bərpa etdi. Nə küçələr, nə yarpaqlarında gilə-gilə yağış püçürlər ağaclar, yumşaq gecələr, dağınıq saçlar geridə qaldı. Yuxulu ala gözlər, yanıqlı duzlu sözlər, mehriban üzlər geridə qaldı. Bəlkə bir gün soyuq külək əsəndə, acı həsrət ürəyimi tikə-tikə kəsəndə, boşalmış küçələrdən, tozanaq içindən keçib, dəmir pilləkanlarla çıxacağam, nəfəsimi boğaraq, dal qapını açarımla açacağam, sanki bir şey duyaraq və birdən, qəfildən görəcəyəm, sən evdəsən. Güneş qızıl yaylığını dağ başına saldı yetdi. Göy sularda şəfəklənən ışığını çaldı yetdi. Təbiyyətdə nəyi varsa bir qırpında aldı yetdi. Var mı duyan bu həsrəti yer üzündə insan kimi? Dünya ne kədərli olardı, dəniz olmasaydı. Dəniz düşündürür, dəniz inandırır mənə həyatın gücünə. Dəniz aparır məni ən uzaq, ən heyranlıq xəyallar bürcünə. Dənizdən sevinç alıram. Dənizdən kədər alıram. Ona baxdıqca qürurlanıram insan olduğuma, həm kainata bənzərliyimə, həm quma. Mən dənizdən nə istəsəm alaram. Balıqdan tutmuş şeirin möcüzəsinə qədər. Mən dənizə nə verirəm? Heç nə. Mən dənizsiz qala bilmərəm. Dəniz mənsiz keçinər. Dənizlə gecə söhbətimizdə bu qərara gəlmişik. Qəlbim dənizdən böyükdür. Dəniz qəlbimdən kiçik. Qulaqları duzlu idi, göz yaşı kimi. Düşündüm, niyə öpdüm onu? Yaxşı deyil. Düşündüm, yaxşı ki dəniz
gözyaşı değil. Gözlerimdeki yumuşak keder, görüş vədəli sever. Sənə, ancaq sənə deməli sözler. Gəncliyimizin şahidi şəhər, daha neler, neler üçün darıxıram. Darıxıram, sükutun, səsin üçün, məhəbbət qoxulu nəfəsin üçün. Darıxıram, bahar üçün. Sənə oxşarına görə darıxıram nəğmələrinin yadigarı, yarpaqlarının pıçıltısı üçün. Darıxıram gözlərini andıran ulduzların tışıltısı üçün. Həyəcan sevimli addımlarının səsi üçün. Dodaqlarının gülüş tövbəsi üçün darıxıram. Hər şey üçün darıxıram. Hər şey ki səni xatırladır. Nəfəs aldığın həyat, baxdığın yer, göy, sığalladığın çiçəklər üçün, əllərinə toxunan, dörd yanına yollanan küləklər üçün darıxıram. Xəyalım, gönlüm səndədir. Nə sən varsan, nə səsin. Nə dodaqlarımı yandıran isti nəfəsin. Nə ayrılır. Nə də ölüm olur, nə də qayəmizə yaraşmayan ayrı seçki bölüm olur. Sevinç də, saadət də həm ümumi olaydı, həm fərdi. Dünya neçə gün olsa da qara olmayaydı. Sevinç çimdik çimdik, saadət xırda, irmik. Ümid, ümid tikə para olmayaydı, olmayaydı. Mən dedim, üşüyərsən. Sən dedim, əynim başım istidir. Mən dedim, olsun. Cəhənnəmdə də üşüyər adam, yalqız olsa. Sən getmişdin, sözlərimi eşitmədi. Səni sözüm üşütmədi. Sakit budaqlarda sakitdi yarpaqlar. Mən qışqırdım. Ey, həsrətini gəl apar. Sən eşitmədin. Səni səsin üşütmədi. Ayrıldıq. Evə gəldim.
yaşıl civəyə baxdım. Hərarət 23-dü. Sözün yanıma düşdü. Əynim başım istir. Üşüyürəm istidən. Bəs sən necə? Sən. Bəs sən necə? Sən. Üşüyürsən. Gözlərinə deşi girməsinlər yuxuma. Nə kədərli, nə sevincli, nə şirin vədəli. Dodaqlarına deki çəkilsinlər xəyalımdan, pıçıltılı, qiləyli, hədəli. Ömrün illəri yığılıb çiynimə qalaq-qalaq. Nə qəm, gəl bir əbəd an, səninlə əl-ələ, söz-sözə, fikir-fikirə qalaq. Bəlkə bütün ötüb keçənlər ən gözəl günün müqəddiməsiymiş. Bəlkə də bu nigaranlıq, bu incimələr, məhəbbətin sınağı, sədaqətin səsiymiş. Quş olub sevmədim səni fəryad kimi, sevdim səni həyatı sevən kimi, sevdim həyat kimi. Sevdim səni eşqinin atəşli isitmələri ilə, gözlərini yandıran, aylı gecələrdə səni yuxudan oyandıran, dilinə şirin gələn, kölgəsində ruhun dincələn əziz bir ad kimi. Sevdim səni həyat kimi. Sən də şirin oldun mənə, ömrümdən şirin. Ruhumda fanar yandırdı qumral gözlərin. Mən səni sevdim. Mən səni sevdim bir vurğuda dağlardan dağ qoparan, daş qayaların bağrını yaran Fərhad kimi. Sevdim səni həyat kimi. Durdum yollar ayrıcında, çəkdim həsrətini. Dedim Xızır olaram, aradım səni abi həyat kimi. Canlandın ömrümün nəğməsində nəqarət kimi. Sevdim, sevirəm. Sevəcəyəm səni həyat kimi. Sevəcəyəm səni həyat kimi. Günlər varaqlansa, illər geri dönsə, yenə də taleyimi mən səninlə qurardım. Yenə də taleyimi mən səninlə qurardım. Desələr dağlar çökür, dərələr dümdüz olur, inan buna, əzizim. Desələr ki, gecələr ağappaq gündüz olur, inan buna, əzizim. Desələr ki, nəhrlər geri axır bugündən, inan buna, əzizim. Desələr ki, ağaçlar çiçəkləyir kökündən, inan buna, əzizim. Desələr ki, dəryalar ayrılıb sahilindən, inan buna, əzizim. Desələr ki, dastanlar yaranır quş dilindən, inan buna, əzizim. Desələr ki, dünyada nə kədər qalıb nə qəm, inan buna, əzizim. Desələr ki, bugündən cənnətə dönüb aləm, inan buna, əzizim. Desələr ki, çöllərdə azad gəzir qurt, qoyun, İnan buna, əzizim. Desələr ki, pələklə maral gölürük qol boyun. İnan buna, əzizim.
deseler ki, deseler ki ben seni unutmuşam birce an, birce gün, inanma. Kahır dem olsa da keçip giden ömrümün, inanma, inanma. Bir sonbahar da düştü ömrümün takviminden. Ne sana mehabbetim, ne hasretim azaldı. Özüm de hiç bilmirem. Niye bir ömür boyu gözüm uzak yollarda, senin yolunda kaldı. Bir kocaman dağ olsan seni vurup yıkardım. Yüreğimden en ince teli nece koparım. Dünyada güzel de çok, güzel yürekler de çok. Şirin şirin arzular, ince dilekler de çok. Bir sen oldun gönlümün yakın dostu, hemdemi. Sen olmasan tutmazdı belki elim kalemi. Sen olmasan baharın yazın ətri olmazdı. Sen olmasan bir dünya sevinç bile çok azdı. Baharın çiçekleri açıp solmasın sensiz. Ömrüm sensiz olmasın, şehrim olmasın sensiz. ...1967-ci ildə Suriyada ezamiyyətdə olan şair Hələb şəhərinə gəlir. Azərbaycanın dahi şairi İmadəddin Nəsiminin məzarının axtarışına başlayır və ilk dəfə Böyük Nəsiminin məzarını tapmağa müvəffəq olur. Bütün ömrünü xalqın mariflənməsi, inkişaf və tərəqqisinə həsr edən şairin 1970-ci ildə yubiley təntənələri qeyd olunur. Bütün xalqımız... Dünyada irtica əleyhinə, imperializm irticası, milli zülm, ictimai zülm, milli talanlar, yeni müharibə yaradıcıları əleyhinə şiddətli mübarizə aparır. Bu mübarizədə Rəsul Rzanın şeirləri kəsərli bir qılınç kimi xalqımızın, ziyalılarımızın əlində silahdır. Bütün xalqımız adından, bütün ziyalılarımız adından mən, bütün yadçılarımız adından mən, dostumuz, qüdrətli şairimiz Rəsul Rzanı təbrik edim, ona can sağlığı, yeni yaradıcılıq müvəffəqiyyətləri arzulayım. Yaradıcılığı boyu tərcümə sahəsinə xüsusi önəm verən sənətkar Nizami Gəncəvi, Puşkin, Lermontov, Mayakovski, Heyni, Petefi, Nazım Hikmət və dünya ədəbiyyatının bir çox sənətkarlarından tərcümələr edir və öz əsərləri isə dünya
Gün keçdi, ömürdən düşdü yarpaqlar. Payızın nəfəsi hər yana doldu. Gedənlər ayrıldı, qalanlar qaldı. Vədə gəldi, çatdı, vaxt tamam oldu. İstədim, Göyçaydan yazan bu şeiri. Qarşımda canlandı vətən torpağı. Bir kəndin, bir elin, bir obanın yox, Azərbaycanımın bahçası bağlı. Vətən torpağını ayrım necə? Bu Şəki, bu Ərəş, bu Şirvan deyə. Bəs Gəncə, Qarabağ, bəs Naxçıvana nəğmə qoşmayın mı? Dur, dayan deyə. Göyçay vətənimin bir parçasıdır. Burada doğulmuşam, boyatmışam mən. Ancaq necə əziz, gözəl olsa da onu ayırmaram böyük vətəndən. Bu adı torpağın qoynunda bir gün Həbibi Füzuli dünyaya gəlir. Bu yerdə yurdumun qeyrətli oğlu Həsən bəy Zərdabı qalxıb yüksəlib. Burada qan təmirin günləri keçib, Abdullah Faruqun şehri göyərib, İsmail Sultanın nəğmələrinə oynaq bəstələri bu torpaq verib. Bu torpaqdan sudan alıb qidanı, dünyaları gəzən şehirlərim də Bozdağ ətəyində sakit uyuyur elin şair oğlu Əli Kərim də. Narının şöhrəti tutub hər yanı, məxməri gülünün ətri xoş olur. Payız vaxtı hər kəs bağına girsə, heyva qoxusundan tez sərxoş olur. Xan çınarlarının, meyxoş narının şöhrəti ölkəyə yayılıb. Ancaq bu yerin ən böyük şöhrəti, şanı insandır. Yenə də insan qalacaq. 20-ci əsr Azərbaycan poetik üslubunda yaranan üç poeziya məktəbi ədəbiyyat tariximizin zəngin irsinə çevrildi. Mirzə Rəhbər Sabirin divan şeiri üzərində köhlənib formalaşdırdığı satirik poeziya məktəbi ilə başlanan məktəb, Səməd Vurğunun Molla Pənah Vaqif ənənələri üzərində inkişaf etdirdiyi ənənəvi poeziya məktəbi ilə davam etdirildi. Üçüncü məktəb, Rəsul Rzanın 30-cu illərdə eksperimental təşəbbüslər kimi bünövrəsini qoyduğu və artıq 50-ci illərdə yeni bir məktəb olaraq nail olduğu Sərbəst Şeir Məktəbi ədəbiyyat tariximizin parlaq səhifələrindən biri oldu. Sənətdə axtarış, icad, novatorluq ehtiraslarının simvolu kimi Azərbaycan ədəbiyyatı tarixində həmişə yaşar parlaq simalardan olan şair Rəsul Rza mənəvi xəzinəmizin incilərindən 20-ci əsr Azərbaycan poeziyasının üç banisindən biri olaraq qaldı və özündən sonrakı nəsillər üçün zəngin bir məktəb və silinməz iz qoydu. Sabahlar bugün olur, bugünlər olur dünən, saatlar yarpaq kimi qopub düşür ömürdən, budaqda pöhrə qalsa, nə qəm yarpaq saralsa. Deyirlər, axşamlar kədər gətirir. Deyirlər, can sıxır qaranlıq gecə. Deyirlər, deyirlər. Gündüzlər necə? Gündüzlər səbirsiz gözləyirik ki, bir axşam olsun, bir gəlsin gecə. Milli poeziyamızın 400 ildən artıq davam edən Füzuli duhasının parlaq ənənələri 18-ci əsrdə Molla Pənah Vaqiflə başa çatdı. Vaqif ənənələri isə 20-ci əsrdə Rəsul Rza ilə ömrünü başa vurdu. Azərbaycan şeirinin vəznini, miqyasını, nəfəs ölçüsünü dəyişdirən Rəsul Rza yeni poetik intonasiya uğrunda mücadilə apararaq sənətdə öz üslubunu, ritmini, öz nəfəsini təsdiq etməklə Azərbaycan ədəbi mühitini dəyişdirdi. 1500 illik milli poeziya marafonunda yeni yol açdı. Ədəbiyyat tariximizdə öz yerini tutaraq yeni Azərbaycan şeirinin ustadı oldu. 1300 ilin ruhu gərginliyindən qayıdan Dədə Qorqud sərbəst şeiri Rəsul Rza poeziyasında dil açaraq yenidən baş qaldırdı. Yüz illərin, min illərin bu köhləri pöhrələnib zirvə-zirvə ucaldı. Böyük sənət zirvəsindən ümidin, inamın, şair xoşbəxtliyinin səsini ucaltdı. Dünya poeziyasında Verba, Nazım Hikmət, Maykovski, Blok,
Whitman, Paul Eluar, Pablo Neruda, Nezval, Mijalaitis ve başka neçə-neçə sənətkarların təmsil olunduğu bir ədəb istiqamətdə Azərbaycan şeiri Rəsul Rzanın adı və imzası timsalında fəxrlə təmsil olundu. Poeziya dünyasına öz işığını saçaraq daha da ali zirvələr fəth etdi. Xəritəyə baxdım. Qanadlarını gərib dalğalı Xəzərə qonmaq istəyən nəhəng bir quş kimi görünür Azərbaycan. Bir şahindir. Dimdiyi göy sularda, qanadları göylərdə. Bu əzəmətli şəkli yarada biləydim bir yeni əsərdə. Ahəngi dəniz dalğalı, adı poeziya qartalı. Dünyanın qarışıq kağızları düşündürür məni. Deyirəm, bir ömrü də yaşayaydım bugündən belə. Görəydim, İndilər necə dünən olur, kim sözünə sadiq qalır, alnı ləkəsiz qocalır. Görəydim ki, dünyamız yaşamaq üçün darısqallaşır, yoxsa genişdən geniş olur. Bu yer kürəmiz atom fəlakətindən can qurtarıb yenə də məhvərində qalırmı? İnsan doyumluğunca körək varmı, su varmı? Kafir güllə səsləri, göy yaran gürültülər, körpələri yatmağa, dincəlməyə qoyarmı? Qalmışdırmı ehtiyac müdafiə sözünə? Sərhəd dirəklərində qədim abidələr tək, xatirə lövhələri hər yerdə vurulubmı? İnsan yurdu hamıya, din, sərəhli, sevinçli yaşamalı olubmı? Bir ömür yaşayaydım, hələ bugündən belə, ya az olsun, ya da çox. İstəklərimi görmüş olmayacaqsam, əgər yarımçıq qalsa, qalsın ömürdən səhifələr. O arzular insan qardaşlarıma qalsın yadigar. Yəqin bir gün görərlər bu kimi arzuların həqiqət olduğunu insanlar, insanlar. Bu qalay bizim qalay, həmişə ey bizim qalay, tikmədim ey özüm qalayam, tikmişəm ey izim qalay. Tikmişəm ey izim qalay.